Aziz hanımlarımız, size yine de yeni koleksiyamızdan olan bazı giyimleri təqdim edeceğim. Tabii ki, ben hamısını size gösterebilirim, her birini. Çünkü vaxtımız məhduddur ve giyim sayıda çoxdur, həddindən artık çoxdur. Gözelliklerden bazılarını size göstermezsem, bir güzel bir qeyri-adi incə hanımlarımıza belə bir ikili göstermek istəyirəm. Əziz hanımlarımız, bizim incə hanımlarımız məncə bu yayı bizim libaslarla keçirdəcəklər. Baxın, belə bir ikili öndən bağlanır. Arxa hissəsi plisiyə yubqanın, ön hissəsi düyməli. Hanımlar, təmiz ketan bir dəstdir. Belə bir ikili də göstərim sizə qızlar. İncə xanımlarımız, baxın, şalvardır. Bel hissəsində belə bir kəməri var. İstəsəniz koxu üzərinə, istəsəniz şalvar üzərinə belinə bağlaya biləcəksiniz hanımlar. Növbəti bir sarafan. Baxın xanımlarımız. Bu sarafanda rəngləri ilə filiallarımız da var. Bəli. Hər üç filialımızda xanımlar, geyimlərimiz var. Sizə görə, incə xanımlara görə. Və rəng çeşidləri bəyənməzsəniz, digər filiallardan başqa rənglərində biz sizin üçün gətirə biləcəyik. Gəlin, buranı da göstərim sizə. Belə bir yubqa ətək, üzərindən iri cibləri var. Baxın, bunlar dəstirmi? Dəstir xanımlar. Baxın, çox gözəldir. Demek ki, bəzi xanımlar mənlə razılaşmaya bilərlər zövq məsələsində, amma hər zövqə uyğun libas bizdə var. Baxın, belə bir sərin libas siz gözəl yay günlərində hər bir yerə sevə-sevə geyinə biləcəksiniz. Belə bir düz libas, son bir ədəd qalıbdır xanımlar. Yeni kolleksiyamızı daha hamısını açmamışıq. Sizə göstərəcəyik bunları. Baxın, ütülənməmiş, sizin üçün isti-isti çəkib göstəririk ki, xanımlarımız ən azından heç olmasa %10%-ni görə bilsinlər. Mən 42 bədənini götürmüşəm, amma 36-dan 42-yə qədərdir. Bütün göstərdiyim modellər 36-dan 42-yə qədərdir. Belə bir üçlü dəstimiz var xanımlar. Yenə də pencəyinin altına hər hansı bir topik giyinib öz ayaqqabınıza uyğun kombin edə bilərsiniz. Sonra belə bir üçlü dəst göstərim. Bu il bilirsiniz, üçlü dəstlərimiz çox oldu, çox sevildi, çox istənildi. Belində də kəməri var. Bu üçlü dəstində rəngləri mövcuddur. Bəli, rəngləri də hər üç filialımızda var xanımlar. Daha sonra belə bir dəst göstərim sizə xanımlar. Bu şalvarlı dəstin yubqa ilə olan böyük bədəni də var. Bəli. Gözəl xanımlarımız, yenə də rəngarəng çeşidlər hər zamanki kimi familiyada üstünlük təşkil edir. Baxın, belə bir tulumumuz var. Bu tulumun da salatı rəngi də mövcuddur. Bəli. Yenə də belə bir salatı dəstə göstərim sizə. Bu videomuzda sizinlə sağ olaşım. Növbəti videoda görüşəcəyik xanımlarımız. Bunun da göy rəngi Əhmədli filialımızda. Çox gözəldir amma, çox gözəldir. İncə xanımlarımıza bəzən paxıllığım tutur, qeyd etdiyim kimi. Amma təbii ki, Kamelya paxılları sevmir. Biz istəyirik bütün Azərbaycan xanımları gözəl olsunlar. Bizimlə qalın.